Başına dönerim. Evi tapmaqda çətini çəkmədin? Yox, ana. Xərtəni sürücüyə göstərdim, gətirdi düz evin qabağında düşürtdü. Hə, laf yaxşı. Evin yanında marketdən filan bir şey var? Hə, var. Soruşdum, dedilər. Düşüb hamısını bir-bir dəqiqləşdirmişəm. İndi hardasın? İndi marketdən gəlirəm, həyətdəyəm. Sən zəng elədin deyə dayandım. Ata hələ gəlməyib? Yox, hələ gəlməyib. Ah, Fəxri gəlir. Danışmaq istəyirsən? Gəl, Nigardır. Bay, salam Meleş. Nətərsən? Nətər getdin? Fəxri, əlimdəkiləri evə qoyum, zəng eləyəcəm. Hə, yaxşı. Orada hələ gündüzdür. Aa, 3 saat fərqimiz var. Getdin, gördün dədənin təzə yerini? Hə, gördüm. Nətərdi? Özünə rahat yer seçmiş olar. Mən onun tərəfini saxlamıram, amma sən düz eləmirsən. Nəyi düz eləmirəm? Mən nə vaxta qədər ondan sağa səndən ona söz aparıb gətirməliyəm. Sənə nə vəd elədi ki, sən məndən belə danışırsan? Heç nə vəd eləmədi. Mən acıq eləyib çıxdım. Niyə? Nə dedi acıladı? Acılamadı. Məndən söz soruşdu. Mən də dedim ki, axşam evə gələndə anadan özün soruşarsan. O da dedi ki, mən axşam evə gəlmirəm. Mən də dedim ki, sən axşam evə gəlməyəsənsə, mən də burada oturmuram. Vay ana, ona görə deyirəm. Nə səndən ona, nə də ondan sağa söz aparıb gətirən deyiləm mən. Özümü səll eləyim. Gəlmir, iş gəlməsin. Çox elə gözüm atırdı onun ötənə. Bab, belə eləyirsən, aləm çalxalanır. Nə çalxalandırıram, hə? Acidil danışsan, ona görə dədəm evə yaxın gəlmək istəmir. İndi də nigar yoxdur, əlin qolun laf açılıbdır. Bilirəm, dədəm qapıdan içəri girib gələn kimi, aləmi qatarsan bir-birinə. Çinar səni yaxşı köklüyüb, ha? Nigar söhbətdə sənin sözün deyil. Çinarın tapıntısı olar. Yaxşı, o dədəmin tapıntısıdır. Və Məryəmin nənəsi? Nənə nədir? Təşəkkür eləməyə getmişdim. İçəri girən kimi salam, mələkim, mələkimə salam nə deyibsən bilmirəm. Amma Məryəm salamma da alır. Yaxşı deyiblər, Suyun lalaxanı, adamın yerə baxanı. Burnu sallaq oturub dillənmirdi. Gör mən qaydan kimi qızın beynini necə doldurub. Qız da dərsindən 5 dəfə. 2-ci dəfə salamlaşıb səndən. Nə deyib, necə deyib bilmirəm. Gör ana ilə oğlu necə üz-üzə qoyub. Qapımızdan girsə necə olacaq? Onda gərək mən başımı götürüm, qaçım. Ana, Məryəm gil barəsində nə fikirləşsən bilmirəm. Amma nəzərinə çatdırım ki, mənim o qıza qarşı fikrim tamam başqadır. O ki, qaldı atamla münasibətinizə, xahiş eləm. Özünüz tənzimləyin, məni qatmayın.